Dəyərli izləyicilərim, təyini əvəzliklərin ikinci hissəsinin izahını verirəm. İkinci hissədə olan təyin əvəzliklərimiz azə, ən azə, z azəs, z, z azə və azəzdir. Hamsının tərcüməsi başqa, digəri, başqaları, digərləri deməkdir. Sadəcə işlədilmə yerlərinə görə fərqlidir. Belə ki, azə başqa digəri deməkdir. A the plus isim işlədilir. A zədən sonra sayılan isimdə gələ bilər, sayılmayan isimdə gələ bilər. A the plus sayılan isim gəlirsə mütləq cəmdə olmalıdır və cəm xəbərlə işlədilməlidir. A the pens. A zədən sonra sayılmayan isim gəlirsə bu zaman tək xəbərlə işlədilir. Məsələn, A the milk. A the plus sayılan tək isim olmaz. Əgər yazılıbsa, yanlışdır. Məsələn, azə pen səhvdir. Əgər özündən sonra sayılan tək isim gəlirsə, bu zaman azə yox, ən azə işlətməliyik. Sanki azənin qarşısında ən artiklı var. Və ən artiklı olduğuna görə də sayılan tək isim və tək xəbərlə işlədilir. Məsələn, ən azə pen Another plus sayılan cəm və ya sayılmayan isim olmaz çünki an article-ı var another pens another milk digər ikisi yanlışdır ancaq istisnadır ki no inkar sözündən sonra a e, an article-ı işlədilə bilmir və ondan sonra əgər sayılan tək isim gəlirsə o zaman No plus ənazəni götürə bilmərik. Məcburən no azə işlədilir. No azə pen. No ənazə pen desək yanlışdır. Azes digərləri, başqaları deməkdir və isimsiz işlədilir. Azes plus cəm xəbər işlədilir. Ze azə başqa, digəri deməkdir. Özündən sonra Həm sayılan, həm də sayılmayan isim işlədilir. Tək sayılan tək sim və ya da sayılmayan isim gəlirsə, o zaman tək xəbərlə işlədilir. The az-dən sonra cəm isim gəlirsə, bu zaman cəm xəbəri işlədilə bilər. Digər qeydə nəzərinizə çatdırım ki, the azə təkrarə yol verməmək üçün isimsiz də işlədilə bilər. Belə ki, Nəyinsə və yaxud da kimlərinə haqqında danışılırsa, əgər sona biri qalırsa, o zaman ze azə işlədilir və tək xəbərlə işlənir. Məsələn, I have five pens. Mənim 5 qələmim var. Four of them are red, the other is black. Onlardan 4-ü qırmızı, digəri isə qaradır. Burada diqqət yetirsəniz, Mənim beş qələmim var. Onlardan dördü qırmızısı, sona bir qaldı. Ona görə təkrarlamamaq üçün the a zədən istifadə etdik və is tək xəbərdən istifadə etdik. Bir də var the as. The as-də başqaları, digərləri deməkdir. E, sonunda a-nın sonunda s şəkilçisi var deyə E, ə ila e, asan e, test çalışmaları asan yazmaq üçün, yadda qalmaq üçün deyirəm ki, e, təsəvvür edin ki, sözün sonunda s-i var deyə the azaz. Demək, ism siz işlədiləcək. The azaz-ın işlədilməsi isə belədir. Nəinsə və kimlərinsa haqqında danışılır, əvvəl danışılır, sona birdən çox qalır. Və bu zaman the azaz, yəni başqaları, digərləri işlədilir və cəm xəbər olmalıdır. Ze azəzdən sonra da dedik ki, isim olmaz. Məsələn, I have five pens. Əvvəlki cümləni yazdım. Mənim beş qələmim var. Two of them are red, the others are black. Onlardan ikisi qırmızı, digərləri isə qaradır. Mənim beş qələmim var, onlardan ikisi qırmızıdır, sonra birdən çox qaldı və bu zaman deyirəm. Digərləri qaradır və r cəm xəbərlə işlədildi. Təyinə əvəzliklərimiz. Bu qədər. Digər dərslərimizdə görüşənədək. Sağ olun.